yaptı. Münasibet. Övlad tərbiyesi. Qohum əlaqəsi. Qonşu əlaqəsi. Yani hayatın her bir sahası fahamı. Ona göre din bizim hayat tərzi. Hayat tərzi. Dem olamaya lazım da yok. Ve esas da dinde kardeşler, esas mühim meselelerden az ki bab, bizde çatışmıyor çoxumuzda veya özen cemaatimizde, o da dine düzgün yanaşmamak, dine düzgün bakmamak. Hele o köyüne balişlik terbiyesi altında olan insanlar var. Esas da odur ki, düzgün başa düşmeyin. Hatta dinde de görürsen ki, görürsen herden düzgün başa düşmüyorlar. Peygamber sallallahu aleyhi ve sellem Allah'ı, Peygamber sallallahu aleyhi ve sellem'i onun yanaşmalı. Yani görürsen insanlar Allah'a özlerinden obyektler açırlar tezə. Allah'a başlayan özlerinden yakınlaşmalar. Hansı ki Allah subhanahu teala bildirip bize onun yanaşmanın yolları namazdır, orucdur, zekatdır, hecdir vesaire vesaire. Allah'ın hamısı sebeplerdir Allah'ın yakınlaştıran. Allah'ın yakınlaştıran sebeplerdir. Lakin insanlar görsen ki, bazılar bunu elemir ve görsen ki, obyektler vasitesiyle Allah'a yakınlaşırlar. Bu obyektler de yine elesi var, kabirde elesi var, taşdır, heykel. Veya dağ, ağaç, bulab dəhşik. Çünkü o Krişnaitlerdir de Hindistan'da. Olar ne geldi? İbadet edirlər. Bilçeyə, ağzı gene de vs. Lakin bizi isə o Krişnaitlerden vs. Onlardan fərqləndirən nedir? Dinimiz. Biz tek Allah'a ibadet edirik. Hansı ki bu başka dinlerde yoktur belə. Onlar bir başa yanaşma olmaz gereği sən vasitə tapasın. Biz de deyirik vasitə tapasın. Çünkü Quran deyir. Mənə vasitə ilə yanaş. Bakın vasitə hansı insanların özlerine ixtira etdiyi cevab yok. Vasitə o vasitələr ki şəriət deyib. O zaman namaz vasitədir. Oruc vasitədir, zekat vasitədir, həcc vasitədir vs. Hər bir əməl vasitədir. Lakin görsən insanlar o vasitələri tutmur, gedirlər məsələn, Allaha kimisə vasitə qoşurlar, o vasitələri onlar özlərindən ixtira edir. Bu da düşkün deyil. Bu vasitələr dansı ki, obyektlər cürbəcürdür. Biri məsələn, uşaq verir. Ya o pillerin adı ben ginekolog koymuş ha. Ginekolog pilleri. Uşaq istiyorsan git hekime. Yani şeriat deyip uşaq olmursa sebep tutmalısın. Sebep ne deyip? Allah'a tevekküllü uşaq Allah'tır veren. Lakin hekime gelmezsen. Lakin bu gelir yok, bu deyir ki yok filan deyip uşaq verir. Hekime ginekolog gelmiyor lazımdır kardeşim. Mahamız bilir. Allah subhanahu teala bize ağıl verir ki biz o ağılla o birisilerden fərqlənəyik. Aydın mı kardeşler? Ona göre düzgün mövqe seçimi lazımdır. Düzgün baxma lazımdır. Düzgün fikirləşmək lazımdır. Ve görürsən insanlar biri gelir haradasa ah, filan bir vəzifə verir, filan bir ginekolog deyir, filan bir İş müalicə edir, plan bir pul verir. Bunlar hamısı kardeşler, dinlə heç bir alaqası yoxdur. Dinlə alaqası yoxdur kardeşler. Allah subhanahu bizə deyib, hara ziyarətə get. Və salam. Və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, 3 dənə yeri ziyarət eləmək olar evindən çıxıb. Pul sərf eləmək olar, gedmək. O da Məkkədir. Kəbə yəni. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, mənim məhcidim, qəbrim yox. Məhcidim. Bir de Qudüs Yerusalim'de Allah subhanahu wa ta'ala o an tezliğiyle müsallamlara versin. Tamam.
İnşallah. Allah subhanahu wa başka torbağalığa da hamısı Qarabağ'da müsəlmanları versin. Bütün o müsəlmanların torbağını hamısı onu qaytarsın. Lakin ne vaxt qaytarır, o vaxt biz ona yada salsa, biz ona tərəf geçsin, biz ona kömək eləsin. O böyle arkadaşlar. Ona göre düzgün baxış, düzgün başa düşmək vacibdir dində. Ona göre İbn Abbas radiyallahu anhuma Peygamber sallallahu aleyhi ve sellem deyəndə ki, ya Resulallah, mənə dua elə. Peygamber sallallahu aleyhi ve sellem deyir ki, Allah'ın onun dində fəqih et, yani başa düşer. Başa düşmək mühümdir. Adamlar görürsün, oxuyurlar ki, başa düşmür. Əcaib şeylər danışır. Növbə televizyonda görürüm ki, biri deyir ki, akademikdir. Bir ətağa deyir ki, mən o vaxt harada deyir, haqq bildim ki, ətağa haqqdır. Moskvada idim, tələbə idim deyir. Metroda yanmışdım qırağda, az qaldı ki, düşün, nəsə məni saxladı, sonra bildim ki, ətağa idi. Mən bu akademikdir. Ya bu belə şey danışırsa, bəs Allah, bəs Allah, deməli, ətəli saxlayıb, yeri gördü, sənədlərini göstərdi və s. Amma akademikdir adam. Aydındır, adam var, elmi var, ki başa düşmür. Ona görə, elhamdülillah, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem, Peyğəmbərimizin həyatı ibrətdir. İbrət. Resul sallallahu aleyhi ve sellem hicretin 6. ilində Hüdeybiyyə sülhi hicretin 6. ilində olub. Qardaşlar, bu da mühümdür bu mövzu da, yəni Peygamber sallallahu aleyhi ve sellem həyatı. Yəni alın, oxuyun özü dəfələrlə. Peygamber sallallahu aleyhi ve sellem həyatı yaxşı bilməlisən. Çünki Peygamber də bizim üçün ibrət yeri. Məsumdur. Bizə əmir oldum, ona tabi olmaq. Onu ibrət götürək. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem həyatını oxumaq lazımdır, qardaşlar. Məsələn, bəzi qardaşlar var, görsən, bilir Romanın və ya Barcelona'nın oyuncuların hamısının adlarını, neçənci ildə hansı komandaya keçib, qol neçə qol vurub, neçə alıblar və s. və s. 11-in hamısını bilir. Lakin desəm ki, 11 dənə sahabin adını çək bilmir. Bir dənə Abu Bakr, Umar, Osman Ali. Bir də Bilal, Həmzə, Musardı. Eyni bu, eyni. Ona eyni. Bizə əmr olunur, Allah cahili xoşlamaz. Allah əmirliyi oxuma. İslam əmirliyi oxuma. Başqa dinlərdə belə şey yoxdur. Başqa dinlərdə saatsızlıq, saatsızlıq üstündə verir. Çünki ne üçün oxusalar haqqı bilər insan. Ona görə nə qədər tarixdə də görsən, ki, kilsə, alimləri yandırırdı kilsənin qabağında. Nədən hansı bir elmi ixtira edirdi? Kilsə qabul edilmir elmi. Lakin İslam yox. İslam elmə yer verir. Heç bir din, heç kəs hələ yer verməyib. Peyğəmbər sallallahu aleyhi ve sellem, hətta balina dənizdə insanları öyrənənə, müəllimə dua edir. Təsəvvür edin. Peyğəmbər sallallahu aleyhi ve sellem, düşmənlərlə, əsir düşəndə kafirlərdən, düşmənlərdən əsirləri buraxırdı bir də əşətlə. 10 dənə müsəlman bağlasın öyrətməyi, yazıb oxumağı və s. Təsələ, elmə necə qiymət verirdi, düşməni buraxırdı. Elmə görə. Və elmlə danışmaq çoxdur vaxt aparaq. Lakin gedək, Peyğəmbər salsam, Hüdeybiyyə sülhü məsələn, orada ibrət. Ümumiyyətlə, həyatında hamısı ibrətdir, sadəcə həyatının bir hissəsinə toxunaq. Rasul sallallahu aleyhi ve sellem yuxu görür. Görür ki, Kəbəni ziyarət edir. Və ayə də nazır olur ki, İnnə fətəhnə ləkə fətəhə mubinə. Biz səni yəni fəth edəcəyik Məkkəni. Məkkədən söhbət gedir. Və gedirlər, Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, əlhamdülillah belə yuxu gördüm, gedib Məkkəni ziyarət etməyə. Ümrəyə. Kiçik əzizdir ona. Ümrəyə.
1400'den sahabi yığışır, hamı yedirlər. Gedəndə yoldan Qureyş eşidir ki, heçilər, onlar da heçilər idi, Ecabı Cahil, Ecabı Ləhəb. Onlar da eşidirlər ki, bəs gəlir Muhammed sallallahu aleyhi ve sellem 1400 nəfərlə. Neyse, Həbəşistandan gətirirlər qoşun zat, məsələn ki, münafilə Kəbəni, amma görürlər ki, yox, silahsız gəlirlər, ziyarət gəlirlər Kəbəni. Gəlirlər Kəbənin yaxın bir yerə, orada diyanlar və bu vaxt Qureyş etiraz edir. Deyir ki, girməyəcəksiniz. Girmək olmaz. Və axırda söhbət elə olur ki, belə qərar gəlir ki, Rasul sallallahu aleyhi ve sellem Osman radiyallahu anh göndərsin danışıqlara Qureyşdən. Osman bir az gedir, bir müddət yanır, gec gəlir və belə xəbər yayılır ki, Osman radiyallahu anh öldürüblər. Və Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələr biyyət alır ki, heç kəs qaçmayacaq və s. döyüşəcək. Allah şəhər əlhamdülillah sonra xəbər gəlir ki, Osman radiyallahu anh vurmayıblar. Və Qureyş də deyir ki, biz razıyıq, siz gələsiniz, lakin bu il gəlmədik. Təsəllü o boyda yol, təyyarə yox, maşın yox. 9-12 gün arası Məkkə ilə Mədinə arasında yol idi, kərvan yolu. Gəliblər, Kəbə görsənir Məkkə. Dillə girməyəcək, gələn gələr. Umar radiyallahu anh çıxır, deyir ki, ya Rasulallah. Umar əsras edir biraz. Məyər biz haqq deyirik, belə, belə. Lakin Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, qutardır, razılaşaq. Qureyş sülh təklifləyir. Sülhün də şərtləri olur, uzun müddətlik. Və sülhün də şərtlərindən deyilir ki, gələn il gələcək söz ümrəyə 3 gün qala bilərsiniz, icazı verəcək Kəbədə. 3 gün qala bilərsiniz və əgər bizdən kimsə sizin yanınızı, İslamı qəbul edib sizin yanınızı gəlsə, onu qaytaracaqsınız bizə. Amma sizdən kimsə kafir olub gəlsə, biz onu qaytarmayacaq sizə. Yəni, adil sülh deyil. Lakin Rasul sallallahu aleyhi ve sellem vazıla sülh. Məsləhət idi razılaşma. Razılaşır və yazanda da hətta orada bəzi məsələlər olur. Deyək ki, bu hadisə, böyük hadisə qısa danışıram. Orada birinci müşrik etiraz edir, Suheyl ibn Amr, o gəlir danışıqlara, etiraz edir ki, Bismillahirrahmanirrahim, yox, Rəhman bilmirik nədir, kimdir? Yaz Allahın adı ilə, Bismikallahum. Sonra yazanda ki, Muhammed Rasulullah, deyir, Rasulullah da yazma, yaz Muhammed ibn Abdullah. Rasul salsan hər dəfə, yəni, bunlarla razılaşır. Bunlarla razılaşır və belə qərarla gəlirlər ki, geriyə dönsünlər və Peyğəmbər sallallahu aleyhi ve sellem bu dəfə deyir ki, gəlin başımızı qırxaq, kimin qurbanı varsa kəssin, qaydırın. Heç kəs qalxmır. Sonra Ummu Sələmə radiyallahu anhə, Peyğəmbər sallallahu aleyhi ve sellem zövcəsi, möminlərin anası, münafiqlərin yox, möminlərin anası deyir ki, sən qırx. Onlar da görüb hamı qırxacaq. Başında qırxacaq qurbanı keçirilər. Doğrudan dəli olub. Hadisi ağırdır yəni. Gəliblə o boyda yolu və s. Ağırdır hadisi. Lakin Peyğəmbər sallallahu aleyhi ve sellem arxayındır. Çünki Allah subhanahu aleyhi buyurur ki, biz oranı fəth edəcəyik. Verəcəksə. Arxayındır. Beş namaz, buyuruyor, yox, gələn. Və qayıdır. Və doğrudan da gələn il qayıdır ona. Rasul salsan qayıdır ora, ümrəyə eləyir. Qureyş də diyan qırağına baxırlar. Peyğəmbər salsan eləyirlər ümrəni, necə lazımdır. Lakin burada ibrətlər var. Həyə ki, qısa sadəcə keçdiyi üstündən hadisəni. Allah subhanələ buyurur ki, İnnə fətəxnə ləkə fətxə mubinə. Allah subhanələ deyir ki, biz oranı fəth edəcəyik. Lakin fəth fikir verdim necə oldu, müharibə nə oldu? Təbii ki, müharibə olmadı. Gəldilər müsəlmanlar, artıq heç döyüşmədilər əslən. Müsəlmanlar çoxaldı.
çoxaldı. Ve neyin səbəbinə çoxaldı? Sülhün səbəbinə. Çünki Hüdeybiyyə sülhü Hicrətin 6-cı ilində oldu, Məkkənin fəthi neçənci ildə olub? Hı? 10 yoxsa 9? 9. Təsəllə 2 ilə əgər Peyğəmbər sallallahu aleyhi ve sellem Hüdeybiyyə sülhündə neçə nəfər idi? 1400 nəfər. Lakin 2 ildən sonra gələn 10 min nəfər idi. Onu göstərir ki, o sülh daha çox İslam'a gəlməyinə səbəb oldu. Yəni dəvətə şərait quruldu. Malın qorusun, namusun qorusun, özlərin qorusun. Dinimiz buna əmr edir. Yəni Allah Subhanahu taala verdi oranı sülhə. Sülhün nəticəsində müsəlmanlar çoxaldı, qüvvətləndi. Elhamdülillah. Yəni ibrətdir. Çünki indi əks təbliğat gedir. Bəziləri başa düşmür dini, oturmaq olmaz. Geri döyüşəsən. Oturan əlim kişidə nə danışırlar. Və danışmağa da bu cür danışmaların səbəbi cahildirlər. Bilmirlər. Savadsızdırlar dində. Deyirlər ki, çünki Peyğəmbər sallallahu aleyhi ve sellem deyib ki, cihad qiyamətə can var. Bu da başa düşür ki, deməli oturmaq olmaz. Qılınc qoymaq olmaz. Daimə döyüşmək lazımdır. Daimə mümkündür daha döyüşmək. Heç kəs daimə döyüşə bilməz. Bu adam istirahət lazımdır. Bu ölkə azıqə yığmalıdır, əkməlidir, içməlidir. Əhali yaşasın deyə. Daimə dalaşsa da nə oldu? Elə başa düşür, düzgün başa düşmür qardaşlar. Və başa düşmür ki, bu sözü deyən özü həmişə döyüşməyib. Həyatın çox səsini döyüşməyib. Bu sözü deyən, özü. Heç də, sadəcə ağlı biraz işlə qutardı və salam heç də yoxdur. Sonra ki, görsən, düzgün başa düşməmək nə nəticələr verir qardaşlar? Görsən, bir iki dənə cavanı bir varat edir. Məktub yəni ki, gör ki, bir dənə qız yazıb ki, harada söyləyib, müsəlman kişilər, zat belə belə qızışdırır da hiss yapma oynayır. Bir də video göstərirlər belə, bir dənə Allah Əkbər diqqətli patladı, Allah Əkbər. Bu da deyir ki, yəni mən də dağlı Türkcə Məryanı, hiss yapma. Və gedir. Görür ki, hələ döyür. Ya qayıtma, ya da Allah. Ona görə qardaşlar, görür nə nəticələr verir. Düzgün başa düşmək. Hamısı kök nədədir? Düzgün başa düşməməkdə. Alı bir nə hədisi. Ayələ, həmçinin. Və başqa məsələlər. Həm də bizim mövqeyimiz var, bizim əqidəmiz var. Yəni sələflər, sələflərin başqa bir də təhlindən fərqi nədədir? Fərqlərindən biri. Bizim dəvət aydındır. Bizə təqiyyə yoxdur. Yəni ki, gizlətmirik. Həm də haqqı deyirik, baxmara cıddanlar desə də demirik. Onlar ciddandı, ciddana fikir verməzlər. Mələm laqqı deyirik, demişik və deyəcəyik. Mələm də dəvətimiz və bunda səsidir. Ona görə bizdə təkfirin qaydası var, hakimlə münasibətin qaydası var, kafirlərlə münasibətdə qayda var. Mələm də bunların hamısı bizim əqidə kitablarımızda mövcuddur. Bizdə nəsə gizlətmək, nəsə başqa sifət yoxdur. O da bizim xüsusiyyətlərindən də əhlüsün ama cüman, sələflərin. Elhamdülillah. Ona görə qardaşlar, fürsətdir. Ona görə fürsətdən bir şey istifadə eləmək lazımdır. Boş vaxtından, cavanlığından, həyatından, sağlamlığından, ibadətdə, elmdə istifadə eləyirəm. Ki, dəvət eləyən adam sağlam olmalıdır həmçin, düzdür. Lakin mühümü də savadlı olmalıdır. Savad mühümdir. Bəzi qardaşlar var, Quran oxuya bilmir ərəbcə. Eyibdir. 28 nə hərifdir, o öyrənginə. Və
Yəni, Urusdan hərfi öyrəndik. Latın heç milleti qalmayıb, baş hərflər qalıb. Onları da öyrəndik. Baş Allahın kelamı, yazılan dili öyrənmirik. Bu eyibdir. Ona görə qardaşlar, bana özvə məqsəd qoy. Öyrən. Bunlar mühümdir. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, hər hərflə 10 dənə savab var. Quran-ı Kerimin. Hər hərflə 10 dənə savab var. Hələ bir dənə Bismillahirrahmanirrahim 19 hərfdir. 190 dənə savab gəldi. Sonra Bəqara surəsini oxusun. Fatihəni oxusun. Gör nə qədər savab qazansan. Yəni, necə özün məhrum eləyirsən. Çünki tərcümə savab vermir. Verir, elmi cəhətdən ola bilər. Nəsə? Amma 10 dənə savab ancaq geri ərəbcə oxuyanda verir. Hacılı qardaşlar, ona görə istifadə elə. Yoxsa laqeyd yanaşı Allahın kəlamına. Bu da özü də qorxuludur, belə olmaq, oxunmaq. Elə bir ki, bir dənə məktub gələndə yaxına tez yatır, sonra gedir, gəl tərcümə elə. Allah subhanət hələ, bizə kitab yollayıb. Onu oxunmaq eyibdir. Hacılı qardaşlar, öz mövqeyi bilginə gör, düz mövqeyi desən, yoxsa yox. Allah subhanahu taala bizə şifaydınlardan etsin və bizi dində sabit etsin. Qardaşımızın bu istiqamətə xeyirli bərəkətlər etsin. Assalamu alaykum və rahmetullah və bərəkatuh. İhlasla.com saytı tərəfindən təqdim olundu.